Hazırsız, kiçəmə qaydasını göstərəm. İlk olaraq girişət server proqramına daxil olanaq, sonra yükləyirik, hələ açırıq. Açıldıqdan sonra isə giririk. Bura görürük ki, hər şey burdadır. Daha sonra çıxırıq serverdən, giririk MT menecerə. Telegram ə, Telegramda bunun hamısını paylaşmışam, dostlar. Yami plus Dasran download etmişdən sonra download daxil olursunuz. Giriş açdığımız hiləyə basırıq bura. Və gördüyünüz kimi burada var assets papqası. Buna əldəyirik hələ ki. Dasran daxil ol Android OBB və Prefab. Daha sonra isə basırıq bunun üstünə və burdan basırıq APK yazlana. Yəni ki, yaxşıla basırsınız. Və gördüyünüz kimi aç açıldı. İndi basıb saxlayırıq buna. Daha sonra basırıq buna. Daha sonra isə OK. Hə Gördünüz. Daha sonra gördünüz ki, bizdə dəyişdi, yaşıl ə, rəng yandı. Nə edirik burda? Gedirik dala və gördünüz bunu silirik. Bunu silirik və opsiyanızı saxlayırıq. Daha sonra isə indi isə gəlin girək oyuna, sizə hər şey göstərim. Fə, dostlar gördünüz ki, hər şey bizdə işləyir. Yəni ki, hər şey qurduq, hər şey düzəlddik və rahat işlədə bilərik. Əziz dostlar, bu hiləni link olacaq mənim Telegram kanalımda. Telegram kanalım var. Bu videonun aşağısında, yəni yorumlar bölməsində girib klikləyə bilərsiniz. Video baxdığınız üçün təşəkkür edirəm. Kanala abunə olun və videoya like atın. İnşallah gələn videoda görüşərik.